Salam əziz şagirdlər. Mən ibtidai sinif müəllimi Fatimə Quliyeva. Sizlərə 10 yanvar 2021-ci il tarixində keçirilmiş sınaq imtahanında Azərbaycan dilindən istifadə olunan sualların izahını verirəm. Buna görə də diqqətlə dinləyin. Başlayaq ilk sualımızdan. Sual 1. Verilmiş sxemdəki hecalara uyğun gələn söz hansıdır? Gəlin əvvəlcə sxemə baxaq. Bizə 3 hecalı söz verilmişdir, gördüyünüz kimi. Və birinci hecada 3 hərf, ikinci hecada 2 iki hərf, üçüncü hecada 2 hərf olmalıdır. Yəni biz elə bir söz yazmalı tapmalıyıq ki, bu sözlərdə ilk hecəsində 3 hərf olmalıdı, ikinci hecəsində 2 iki və son hecəsində də 2 hərf olmalıdı. Gəlin indi bir-bir variantlara baxaq. A variantı: kəpənək. Kəpənək sözünü hecalara ayırsaq: kə, pə, nək. Bəli, 3 hecalı sözdür. Gəlin görək sxemə uyğundurmu? Birinci hecəsinə baxaq: kə. Ökədə neçə hərf var? 2 hərf. Amma sxemə baxdıqda birinci hecada bizdən 3 hərf istəyir. Deməli, kəpənək sözü bu sxemə uyğun deyil. Keçək B variantına. Qurbağa hecalara ayıraq: qur, bağa. Gəlin bunu indi sxemə yerləşdirək. Birinci hecaya baxaq: qur. Neçə hərfdən ibarətdir? 3. İkinci hecaya baxaq: ba. Neçə hərfdən ibarətdir? 2. 3-cü hecaya baxaq. Qa. Neçə hərfdən ibarətdir? 2. Deməli, elə sxemimizə uyğun olan variant B variantıdır. Niyə C variantı deyil? Zürafə. Zürafə sözündə də ilk hecaya baxsaq, zü hecasında 2 hərf var. Amma bizim sxemimizə uyğun olaraq birinci hecə 3 hərf olmalıdır. Deməli C variantı da bizim sualımızın cavabı deyil. Düzgün cavab oldu B variantı. Keçək ikinci suala. Kitabı mənə ver cümləsində nöqtələrin yerinə hansı nitq etiketi işlənə bilməz? Ümumiyyətlə nitq etiketlərimiz -kət hansılardır? Zəhmət olmasa, təşəkkür edirəm, çox sağ olun, daha sonra bağışlayın, xahiş edirəm və s. yəni bu kimi nitq etiketlərimiz -kət var və bunlar da təbii ki, işlənmə qaydasına görə müxtəlifdir. Məsələn bu cümləyə baxsaq, kitabımı mənə ver. Biz bu cümlədə deməli zəhmət olmasa xahiş edirəm nit getgetlərini -qət işlədə bilərik. Gəlin işdədəy. Xahiş edirəm kitabımı mənə ver. Zəhmət olmasa kitabımı mənə ver. Ancaq biz B variantındakı təşəkkür edirəm nit getgetini -qət işlədə bilmərik. Təşəkkür edirəm kitabımı mənə ver. Bu artıq düzgün olmur. Çünki biz yəni kimdənəsə nəsə istədiyimiz zaman Zəhmət olmasa, xahiş edirəm, net getgetlərini işdə işte də bilərik. Ancaq təşəkkür edirəm. Çox sağ olun. Bu kimin net getgetlərini? Kimnəsə nəsə aldıqdan sonra deyə bilərik. Yəni kiməsə kitab ölkab istədi və o həmin şəxs bizə kitab verdi. Aldığından sonra biz həmin şəxsə təşəkkür edə bilərik. Yəni ona görə də burada B variantımız olur. Yanlış cavab. Sual 3. Variantlardan hansı şəkildəki meyvənin əlaməti deyil? Şəkildə biz hansı meyvəni görürük? Ərik. Ərik necə olur əlamətinə görə? Sarı rəngdə olur, şirin meyvədir. Digərin variantlara baxaq. Şirin, sarı, tur. Təbii ki, ərik turş olmadığına görə C variantımız olacaq sualımızın cavabı. Yəni əriyin əlaməti olmayan onun turş olmasıdır. Keçə sual 4-ə. Göy quşağı sözündəki saitlər hansılardır? Ümumiyyətlə bizim neçə saitimiz var? 9. A hansılardı? A, ı, o, u, e, ə, i, ö, ü. İndi gəlin saitləri tapaq göy quşağı sözündə. ö, u, a, ı. Gəlin variantlara baxaq. Deməli ö, u, a, ı hansı variantda da A variantı. Demə sualımızın cavabı olacaq A variantı. Keçək 5-ci suala. Hansı sözün ilk hərfi həmişə böyüklə yazılır? A variantında quzu, B variantında məktəb sözləri e, verilmişdir və bu iki sözdə yalnız cümlənin əvvəlində gəldikdə böyük hərflə yazılır. Ancaq cümlənin ortasında, sonunda gəldikdə biz onları kiçik hərflə yazırıq. Lakin D variantındakı nəzrin sözü insan adı olduğuna görə biz onu cümlənin əvvəlində də, ortasında da, sonunda da, yəni həmişə böyük hərflə yazırıq. Ümumiyyətlə nə isə adını bildirəndə, insanı, şəhəri, rayonunu, kəndin və s. bu zaman biz bu sözlərin ilk hərfinə, həmin sözlərin həmişə böyük hərflə yazmalıyıq. Daha sonra demək cavabımız oldu C variantı, sual 6. Deməli bizə deyir ki, küçədə olarkən böyüklərdən uzaqlaşmaq olmaz. Cümləsində neçə söz işlənmişdi? Gəlin sözləri sayaq. Küçədə 1, olarkən 2, böyüklərdən 3, uzaqlaşmaq 4, olmaz 5. Deməli bizim cümləmizdə 5 söz işlənmişdi. Cavabımız olacaq B variantı. Sual 7. Hansı fikir yanlışdır? Sözdə neçə sait varsa, o qədər də heca var. Bəli, biz hecaları sözdəki saitlərin sayına uyğun olaraq müəyyən edə bilərik. Yəni neçə sait varsa, o qədər də hecamız var. B variantı sözlər səslərdən yaranır. Bəli, müxtəlif səslər birləşir və sözə mələ gətirir. Məsələn, ana sözündə a, n, a səsləri birləşərək ana sözünə yaradır. Daha sonra C variantı. Biz hərfləri deyirik və eşidirik. Xeyr, biz səsləri deyirik və eşidirik. Hərfləri isə yazırıq və görürük. Deməli, 7-ci sualda e, yanlış cavab olacaq C variantı. Keçək 8-ci suala. Hansı şəkildəki sözə kim sualını verərik? Kim sualını biz insan anlayışı olduqda veririk. Lakin e, digər canlı və cansız varlıqlar olduqda nə? Məkanla bağlı olduqda isə, yer məkanla bağlı olduqda isə biz hara sualını veririk. Bunların hər üçü də ad bildirən sözlərin suallarıdır. İndi biz insan anlayışına bağlı olan sözü tapmalıyıq ki, kim sualına cavab versin. A variantında görürük ki, pişik şəkli verilmişdir. Pişikdən insan anlayışı bildirmədiyi üçün, yəni digər canlılara aid olduğu üçün nə sualını veririk? Pişik nə? B variantında ağac şəkli var. Ağac nə? əğacğa yəni, da biz nə sualını veririk? Çünki bu da digər canlılara aiddir. Lakin C variantında biz görərək polis. Polis artıq insan anlayışına bağlı olduğu üçün biz polisə kim sualını veririk? Kim? Polis. Deməli bizim cavab variantımız olacaq C variantı. Sual 9. Sözlərdən birinin yazılışı səhvdir. A variantında çanta, C variantında isə fırça sözü düzgün yazılmışdır. Lakin B variantında rəsim sözü rəsim şəklində deyil, rəsm şəklində yazılır. Yəni C və M samitlərinin arasına i səsi əlavə olunmur. Rəsm. Yazılış forması belədir. Deməli cavab variantımız olacaq B variantı. Sual 10. Ki nöqtələr nəş Ü əsnaktələr m sözlərində nöqtələrin yerinə hansı sait uyğun gəlir? Gəlin bir-bir variantdakı saitləri artıraq görək. Hansı saiti artırsaq sözə mələ gələr? A-nı artırsaq gönəş. Belə bir sözümüz yoxdur. C-nı artır, daha doğrusu C variantındakı Ə-nı artırsaq gənəş. Belə bir sözümüz də yoxdur. Ancaq B variantındakı Ü saitini artırsaq günəş. Digər sözə də artırsaq üzüm sözəmələ gəlir. Və təbii ki hər ikisi sözdə olduğu üçün elə cavab variantımız da olacaq B variantı. Və bununla da bu günün olan e, deməli sınağın suallarının izahı yekunlaşdı. Gələcək sınaqlarda görüşənədək. Sağ olun, salamat qalın.